Daha 4 rayonda 26 fərdi yaşayış evi şəhid ailələrinə və Qarabağ müharibəsi əlillərinə təqdim edilib. Onlardan biri də Qazax rayonudur. Yeni mənzillərin sahibləri xalqımıza möhtəşəm qələbə sevinci yaşadı və eyni zamanda göstərilən diqqət və qayğıya görə Ali Baş Komandana təşəkkürlərini çatdırıblar. Əmək və Əhalinə Sosial Müdafiəsi Nazirliyi tərəfindən daha 4 rayonda 26 fərdi yaşayış evi şəhid ailələrinə və Qarabağ müharibəsi əlillərinə təqdim edilib. Ümumilikdə Qazaxda 13, Kürdəmirdə 5, Qubada 3 və Lənkəranda 5 mənzil sahiblərinə təhvil verilib. Qazax rayonunda yeni mənzillərin sahibləri Azərbaycan hərbiçilərinin rəşadəti və dəmir yumruğa çevrilən sarsılmaz birliyimizlə sonsuz qürur duyduqlarını qeyd ediblər. 58 yaşım var, mən indiyə qədər kirədə qalırdım. Mən minnətdaram, böyük işlər gördü cənab prezidentimiz. Bizə bu işlərin, böyük işlərin qabağında bizə yardım elədi, bizə ev tikdi. Mən çox sevinirəm ki, bizim ailəmlə mənim bərabər bir evim var, özüm şəxs evim var. Sana prezidentə mən minnətdaram. Bir evin verilməsi qələbə gündən üst-üstə düşdü. Ordumuz qələbə saldı, Alibaş komandanımız Paşinyana dediyi sözü yerinə yetirdi. Verdiyi xalqa vədi yerinə yetirdi. Onları iti qovan kimi qovdu və qələbə saldı. Allah canını sağ etsin prezidentimizin ömrünü uzun eləsin. Mənzillərdə otaq sayıları ailə üzvlərinin tərkibinə görə nəzərdə tutulub. Hər bir ev mərkəzləşdirilmiş istilik və havalandırma sistemi, daimi qaz, işıq və su ilə təchiz edilib. Qazax rayonunda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Azərbaycan Respublikası Prezidentinin tapşırığına uyğun olaraq şəhid ailələri və qazilərimiz üçün tikilmiş iki otaqlı və iki otaqlı binaların təqdimatı tədbirini həyata keçirdik. Bugün bunlar üçün bu uğurlu gözəl günümüzdə 3 qat bayramdır. Yəni həm ordumuzun qələbəsini biz bu günləri burada çox qürurla qeyd etdik. Milli dirçəliş günümüzdür və təbii ki, əlil və şəhid ailələrimizin bu Azərbaycan prezidentindən aldığı mükafatı onlar üçün bir bayramdır. 2020-ci ildə şəhid ailələri və müharibə əlillərinə rekord sayda azı 1500 mənzil və fərdi evin verilməsi nəzərdə tutulub və onlardan artıq böyük əksəriyyəti sahiblərinə təqdim edilib.